السلام عليكم ورحمة الله وبركاته. الحمد لله رب العالمين والصلاة والسلام على سيد الأنبياء والمرسلين وعلى آله وصحبه ومن استنى بسنته إلى يوم الدين. اللهم اجعلنا منهم ومن الذين آمنوا وعملوا الصالحات وتواصوا بالحق وتواصوا بالصبر. آمين يا رب العالمين. أما بعد فأعوذ بالله من الشيطان الرجيم وإلهكم إله واحد لا إله إلا هو الرحمن الرحيم. Rabbi shrah li sadri wa yassirli amri wa hlul 'uqdatan min lisani yafqahu qawli. Wallahumma thabbitna 'inda al-mauti bila ilaha illa Allah. Amin ya rabbal alamin. İnşallah bu gün sizlərə Bismillahir Rahmanir Rahim ifadəsini izah etməyi, qısa alağlar etməklə tamamlayacağıq. İlk dərsdə xatırlayırsınızsa, Bismillah kəlməsi haqqında bir az söhbət açdıq. Lakin sizlərə bu ifadənin axırında gələn Er-Rahmanir-Rahim əlavəsi haqqında ətraflı danışmamışdım. Bu sözlərin mənalarını anlamaq məqsədi ilə Allahın isimlərinin tərcümə edilishindəki səhətlilik barədə qeyd etməkdə fayda var. Bir çoxunuzun bildiyi kimi, Bismillahir-Rahmanir-Rahim ifadəsi kitablarda mərhəmətli və rəhimdə Allahın adı ilə şəkildə tərcümə olunur. Ən mərhəmətli və ən çox mehriban olan Bu kimi tərcümələrdəki başlıca problem odur ki, biz Allahın əsmasını misal üçün ən xeyirxah kimi tərcümə etdiyimiz halda, düşünürəm ki, burada oturanların hər biri gündəlik danışıqlarında xeyirxah kəlməsini istifadə etmirlər. Elə deyilmi? Yəni mən düşünmürəm ki, siz bir tanışınızı gördüyünüzdə, "Ey sən çox xeyirxahsan" deyirsiniz. Xeyr, belə etmirik. Belə ki, biz Qur'anı əslində istifadə etmədiyimiz sözlərlə tərcümə edirik. Tercümənin ümumi məqsədi Allahın kəlamını daha yaxşı anlamaq və daha asan dərk etmək üçündür. Beləliklə Allahın kəlamının başqa bir dilə tərcüməsi də bizim onunla daha asan münasibət qurmağımız üçün olmalıdır. Lakin biz xeyrhaq kəlməsini istifadə etdiyimizdə bu kəlmə ilə asanlıqla bir bağ qura bilmirik. Eyni problem həmçinin ən mərhəmətli və ən mehriban kəlmələrinə də aiddir. Bunlar Allahın iki fərqli məna ifadə edən isimləridir. Er-Rahman və Er-Rahim. Onlar tamamilə fərqlidirlər. Ərəb dilində belə bir qayda var. İki cəlmə və ya iki ad bir yerdə çəkilirsə, onlar eyni mənanı vermirlər deməkdir. Onların iki fərqli mənası olmalıdır. Belə ki, Ər-Rəhman və Ər-Rəhim kəlmələri arasında da fərq vardır. Və bu mənalar da bu adları çəkən hər kəs üçün aydın olmalıdır. Çünki Bismillahir-Rəhmanir-Rəhim dediyimiz zaman hər birimiz Ər-Rəhman və Ər-Rəhim kəlmələri arasındakı fərqin nə olduğunu və onların bizə hansı faydası olduğunu bilməliyik. Niyə bu adlar Bismillah ilə birlikdə işlənir? Niyə biz sadəcə Bismillah demirik? Niyə Er-Rahmanur-Rahim əvəzinə başqa adlar istifadə etmirik? Gəlin bunları asan şəkildə izah etməyə çalışaq. Sizin ləvvələ paylaşmaq istədiyim şey budur ki, Er-Rahman və Er-Rahim kəlmələrinin ortaq bir cəhətləri vardır. Onlar bir-birindən fərqli olsalar da, hər kəs üçün ümumi olan bir şey vardır. Bu, onların eyni kökdən, Rəhmə kökündən gəlməsidir. Er-Rahman da Er-Rahim də həmin Rəhmə kəlməsindən törəmişdir. Ümumiyyətlə rəhmə gəlməsini mərhəmət olaraq tərcümə edirlər. Mən şəxsən bu tərcümə ilə elə də razı deyiləm, lakin ən doğrusunu Allah bilir. Bu tərcümə ilə razılaşmamağımdakı səbəb isə biz mərhəmət dediyimiz zaman bu o deməkdir ki, kimsə artıq hədəf göstərilmişdir. Məsələn kral öz mərhəmətini göstərdi və onu bağışladı. Yenə yəni, öldürə biləcəyi halda mərhəmət etməyi seçdi. Və ya əgər siz bir heyvana qarşı mərhəmət göstərdinizsə, bu o deməkdir ki, həmin heyvan nədənsə əziyyət çəkirdi və siz onun qayğısına qaldınız. Dünyada bir çox xəstəxanalar var ki, mərhəmət xəstəxanaları kimi adlandırılırlar. Bu da həmin o fikirdən qaynaqlanır ki, kimsə əziyyət çəkir və çətin bir vəziyyətdədir. Həkim də onun bu çətinliyini aradan qaldırır və bu da mərhəmətin bir nümunəsi olmuş olur. Yeri gəlmişdən mərhəməti, həmçinin məktəbdə ev tapşırığınızı etmədiyinizdə müəllim dəftərinizə nəhayət bir 2 yazır və siz də mərhəmət, mərhəmət deyəcəsinə yalvarmağa başlayırsınız. Məni cəzalandırma deyirsiniz. Bu da həmçinin mərhəmətə bir nümunədir. Lakin ərəb dilindəki rahmə kəlməsinin əziyyət çəkmək, çətin vəziyyətdə olmaqla bir əlaqəsi yoxdur. Əslində rahmə kəlməsi rahim kəlməsindəndir. Ananın rəhmi mənasını verir. Ananın rəhmi Və bir qadın hamilə qaldıqda Rahimət el-Məra adlanır. Mənası qadının rəhmində uşaq var deməkdir. Allahu əzza və cəlla bir qudsə hədisində də ananın bətninə xitabını təsvir edir. Mən səni öz adımdan adlandırdım. Sənə öz adımdan verdim. Allah özü haqqında deyir. Mən Allaham, mən Rəhmanam. Və ana bətindəki körpəyə xitabəndə sənə öz adımdan bir ad verdim deyə xitab edir. Yani Er-Rahman Er-Rahman adı ananın bətninə verdi. Bizim Er-Rahman Er-Rahim kəlmələrini anlamağımız üçün ana rəhmini anlamağımız olduqca vacibdir. Bu iki kəlmənin bizim üçün nə manaya gəldiyini anlamalıyıq. Gəlin bu haqqda birgə düşünək. İnsanlar arasındakı bütün münasibətlər iki tərəfli münasibətlər olur. İnsanlar bir-birinə nə olursa olsun səni sevirəm deyirlər. Amma bu heç də belə deyil. Hər dəfə məni hər dəfə alçatsan, hər dəfə mənimlə əylənsən, hər dəfə mənə əsəbləşsən, hər dəfə məni özündən uzaqlaşdırsan, məni incitsən, yalan danışsan və bu kimi şeyləri davamlı etsən, həmin sevgiyə nə baş verəcəkdir? Yox olmağa başlayacaq. Və sənə bilirdim ölümünə sevirsən, istədiyim hər şeyi edə bilərəm. Xeyr, sevgi elə bir şeydir ki, onun qayğısına qalmaq lazımdır. O qeyd şərtsiz olmur. Əksər münasibətlərdə qeyd şərtsizliyi mövcud deyil. Sevgici göstərildiyi zaman böyüyür. Əgər onu qəbul etsən, o böyüyür. Yox, əgər etməsən, yoxa çıxıb gedir. Lakin bir münasibət vardır ki, bu çox maraqlı çalarlardadır. Bu da biz anamızın bətnində olduğumuz zaman baş verir. Və onun əzabları artdıqca, sevgisi də artır. Məsələn, ana yemək yeyir, körpə də o yeməyi yeyir. Körpə yatır, ancaq anası əziyyət çəkir. Körpə böyüdükcə daha çox əzab-əziyyətə səbəb olur. Bel ağrısı, qarın sancısı, öyümə halları yeməkdən kəsilir davamlı olaraq. Və həmin uşaq dünyaya gəldiyində ona olan sevgisindən dolayı anası heç vaxt uşağa Ay bala sən bətnimdə olanda dəfələrlə ürəkbulanması keçirmişəm, əziyyət çəkmişəm demir. Əksinə deyir ki, "Subhanallah, bu mənim körpəmdir." Hələ də onu sevməyə davam edir. Anası mətbəxdə olanda ona nəzarət edir ki, körpəsi bir stolun küncünə dəyib özünü incitməsin, çünki körpəsini qorumaq istəyir. Bəs körpəsi bilirmi ki, anası onu bu dərəcə müdafiə edir? Xeyr, körpənin bundan heç bir xəbəri olmur. O sadəcə ağrı-acıqsız yaşayır, ən yaxşı xidmətlərlə rahat olur və onun bütün problemləri ilə anası məşğul olur. Və bu məhəbbətin qəbul edicisi olan körpənin bu barədə heç bir fikri də olmur. Heç bir fikri. Bu çörpə üçün bütün kainat, bütün dünya sadəcə bir bətindən ibarətdir. Dünyələr və yer üzü bu çörpə üçün sadəcə anasının bətnindən ibarətdir. Bütün mövcudluq tamamilə əhatələnmişdir və bundan kənarda sadəcə anasının məhəbbəti vardır. Gəlin bu yolla düşünək. Əgər kimsə sizi kəssə və qanınızı axıtsa, ona ay səni nə şirin insan deyərdizmi? Bu çox mənasız səslənir. Lakin həmin ana övladını dünyaya gətirərkən az qalaqan itirdiyindən öləcək vəziyyətə gəlir, saatlarla həmin dözülməz ağrılar içində qovranır. Bizim ağlımıza belə gətirə bilməyəcəyimiz bir hadisə ilə qarşılaşır. Uşağa həyat vermək üçün saatlarla dözülməz ağrılar yaşayır. Bütün bunlardan sonra ana körpəsinə dönüb demir ki: "Sən mənə az qala parça-parça etdin, indi sənə göstərərəm." Xeyr Udərha uşağını yedizdirməyə başlayır. Elə deyilmi? Və bu da bir həqiqətdir ki, ilk dəfə uşağını əmizdirən bir ana üçün bu da olduqca ağrıverici bir prosesdir. Çox ağrı verəcək. Və Allah Azzavəcəllə deyir: "Və hənna ala wahn". Zəifliyin üzərinə zəiflik. Öz ağrısı içində olmasına rəğmən bir ana yalnız körpəsini düşünür. Bu yolla Allah bizə bizlərini sevdiyini göstərmək istəyir. Er-Rahman və Er-Rahim kəlmələrini seçməklə Allah verir, yenə verir, yenə verir, yenə verir. Hər saniyə o bizlərə ehsan edir. Qayğımıza qalır, sevir, qoruyur. Əgər bir ana bu qədər körpəsini qoruyursa, Allahın bunu qat-qat çox etdiyini biz təsəvvür belə edə bilmirik. Təsəvvür belə. Və biz Allah mənim üçün nə edib ki? Ona ehtiyacım olduğunda Allah hardaydı? Duama cavab verilmədik halda necə dua etməyə davam edim dediyimiz halda belə Biz hələ də Allahın rəhməti ilə hətemiş olduğumuzu bilməliyik. Bu təkcə mərhəmət deyil. Analar övladlarına qarşı sadəcə mərhəmətli değillər. Həmçinin o körpəsini sevir, qayğısına qalır və körpəsini qoruyur. Və bu Rəhman və Rəhim kəlmələri də Allahın bizi sevdiyi, qayğımıza qaldığı və qorumasının uzaqlığı və böyülüyü haqqındadır ki, bunu təsəvvür belə etməyə bizim düşüncəmiz aciz qalır. Bu bizim Ər-Rəhman və Ər-Rəhim kəlmələri haqqında bilməli olduğumuz ilk şeydir. İndi ikincisinə keçək. İkincisi də eyni dərəcədə Er-Rahman və Er-Rahim kəlmələri arasındakı fərqi anlamağımızda olduq zəhməylidir. Sizə Er-Rahman haqqında 3 şey deyəcəm. 3 şey fəyəti. Ərəb dilinin qrammatikası haqqında danışmayacağam. Sadəcə bu 3 şeyi bilməyiniz çox önəmlidir. Er-Rahman kəlməsini hərflədiyimizdə sondakı ən hissəsinə diqqət edək. Er-Rahman. Ər Ərəbcədə cəvhan, ədşan, Ər qadiban kimi sonunda ən hissəsi olan sözlər çoxdur. Ər sözün sonunda bu ən hissəsi varsa, bu sözdə 3 məqamı qeyd etməliyik. Birincisi deməli bu həddən artıqdır. Həddən artıqlıq var. Beləliklə bu sadəcə Allahın sevməsi və qayğığımıza qalması demək deyil. Həmçinin onun həddən artıq dərəcədə sevməsi və həddən artıq qayğığımızı çəkməsi mənasına gəlir. Təsəvvür belə edə bilməyəcəyimiz bir sevgidən danışırıq. Bu normaldan çox uzaqdır. Həddindən artıqdır. Bu birinci məqamdır. İkinci məqam isə bu hərəkətin hal-hazırda baş verməsidir. Bu dərhal baş verir. Məsələn biz bəzən deyirik ki, "Maşallah bu adam çox səbirlidir." Ya da "Bu adam çox savadlıdır." "Bu şəxs çox ağıllıdır." "Bu xanım çox ağıllıdır" deyirik. Lakin o hal-hazırda yatır. Hal-hazırda o ağıllıq nümayiş etdirmir. Onun bu ağıllı olma keyfiyyəti özündə mövcuddur. Lakin o özünü ağıllı göstərməyə nə qədər bu özünü biruza vermir. Eyni ilə desək ki, bu adam çox səbirlidir. Siz burada olmayan birini təsvir edirsiniz və deyirsiniz ki, bilirsən, bu adam çox səbirlidir. Bəs hal-hazırda onun səbirli olması faktını bilirsənmi? Xeyr. Lakin biz cümlənin sonuna ən hissəsi əlavə etdikdə, bir kimsəyə sadəcə bir keyfiyyət aid etmiş olmuruq. Eyni zamanda bu keyfiyyətin hal-hazırda baş verdiyinin də şahid olmuş olur. Və Allah da bizi hal-hazırda sevir, qayğımızı çəkir və qoruyur. Sizi anlamağınız üçün bir nümunə deyim. Hər hansı bir şirkətdə bir çox insan iş sahibidir və onlar bu işinə görə hər iki həftədə bir maaş alırlar. İki həftədən bir maaş verilir. Onların bir müdürü var. Hər iki həftənin sonunda cümə günü saat 4-də onlara maaşlarını verməli idi. Lakin həmin müdir saat 3-də hələ də şəhərin o biri tərəfindədir. Deyək ki, təxirə qalıb. Və işçilər də ödənişi götürməyi gözləyir. Onlar da qətara tələsirlər. Ba müdürü gözləyərkən biri deyir: "Narahat olmayın, müdir güvənli bir adamdır. O tezliklə gələcək. Narahat olmayın." Tələsən işçilərdən biri isə belə cavab verir: "Bəli, mən bilirəm ki, o güvənlidir, lakin onun güvənli bir insan olması mənə hal-hazırda lazımdır. Ona indi ehtiyacım var. Bilirəm o yaxşıdır, lakin o yaxşılığına indicə ehtiyacım var. O mesajıma heç cavab da vermir. Beləliklə insanlar sizin hansı keyfiyyətlərə sahib olduğunuz haqqında maraqlanmır. Maraqlandıqları həmin keyfiyyəti indici görmək istəyidir. Və siz Ər-Rəhman kəlməsinə dediyiniz zaman qəbul etmiş olursunuz ki, Allahın sevgisi, qayğısı və qoruması həddən artıqdır. Eyni zamanda da onun sevgisi, qayğısı və qoruması hal-hazırda baş verərək bizi daim əhatə edir. Danışdığımız anda da bu baş verir. Hazırda danışdığımız vaxtda. Ər-Rəhmanın üçüncü tərifi isə bir qədər qorxulu olandır. Nəsi-l-hudus Üçüncüsü odur ki, bu şey daimi deyil. Məsələn, sonunda ən olan ədşan sözü həddən artıq susuz olmaq deməkdir. Bir kimsə daimi susuz olurmu? Xeyr. Hodban həddən artıq əsəbi deməkdir. Yox, xanımlarınız haqqında danışmıram. Digər insanları qəsd edirəm. Yəni əsəb də bir müddət sonra sən gedir. Cəvan həddən artıq acı deməkdir. Həddən artıq acılıq daimi olurmu? Xeyr. Bu keyfiyyətlər həddən artıq ölçüdədir, hal-hazırda baş verir. Allah nəsə bunları dayandıra bilər. Əgər həddən artıq susuz olsanız, su sizin susuzluğunuzu ardan qaldıracaqdır. Həddən artıq az olsanız, yerəb bundan qurtularsınız. Allah də Er-Rahman adını seçməklə bizə bir şeylər göstərir. O bizi həddən artıq çox sevir, həddən artıq qayğımıza qəlar. Nə vaxt? Hal-hazırda. Lakin biz elə bir şeylər edə bilərik ki, bu keyfiyyəti özümüz üçün ardan qaldırarıq. Özü də Er-Rahman'ın köməyi ilə. Bu sizcə də qorxulu səslənmirmi? Deməli, siz bundan daimi olaraq hər zaman faydalanıb bilmirsiz. Elə bir şey edə bilərsiniz ki, bu keyfiyyəti yox etsin. Və bilirsinizmi, səhabələr bunu necə anladılar? Onlar dedilər ki, Er-Rəhman bu dünyadakı hər kəs üçündür. Lakin Er-Rəhim isə yalnız axirətdə iman edənlər üçündür. Çünki onlar başa düşdülər ki, insanlar bu dünyada nə etsələr də Allah onlara ehsanını davam etdirir. İnanmayanlara da, onun peyğəmbərliyinə ilah edənlərə də, Quranı inkar edənlərə də, heç bir şeyi vəciznə almayan, daimi günah işləyib günahları ilə fəxr edən kimsələrə də sevgi və qayğı göstərir. Allah onlara bunu edir. Allah kafirlər üçün də sevgi və qayğı göstərir. Lakin kafirlər Allahı inkar etməklə bütün bu sevgi və mərhəməti sıfırlayacaq bir şey edirlər. Beləliklə 3 şeyfiyyətdən danışdıq. Həddən artıq hal-hazırda baş verən və davamlı olmayan. İndi səjnal-ür-rəhim haqqında danışaq. Ər-Rəhim sözünün mənası odur ki, hətta ortaya çıxarmasa belə kimdə isə bir keyfiyyət var, mövcuddur. Məsələn, Əziz, Kərim adları kimi. Kərimin mənası alicənab deməkdir. Kimsə alicənab olmaq xüsusiyyətini göstərməsə belə, içində hələ də bu xüsusiyyət mövcuddur. Ən əsası da Ər-Rəhim həm də hər zaman sevən və qoruyan deməkdir. Hər zaman sevən və qoruyan. O təkcə bu dəqiqə baş vermir. O bütün zamanlarda mövcuddur deməkdir. Gəlin indi Allahın mərhəmmətinə baxaq. Əgər Allah sadəcə Bismillahir-Rahman desəydi, əgər Allah sadəcə Bismillahir-Rahman desəydi, Allahın sevgisi və qayğısı həddən artıq və hal-hazırdalığa malik olacaqdı, lakin sonsuz olmayacaqdı. Əgər Allah sadəcə Bismillahir-Rahim desəydi, Allahın sevgisi sonsuz olacaqdı, lakin bu sevginin hal-hazırda olmasının zəmanəti olmayacaqdı. Allahın bizim anlamağımızı murad etdiyi şey onun bizi sevməsinin, qorumasının və qayğısının indicə baş verməsi və hər zaman da olacağı həqiqətidir. Ona görə də bu iki kəlməni əlavə etmişdir. Er-Rahman və Er-Rahim. Er-Rahman deməsi ilə bizə hal-hazırda ehsan etməsini göstərir. Eyni ilə gələcəyə ihsan haqqında da Er-Rahim kəlməsi ilə xəbər verir. Hətta bəzi alimlər deyirdilər ki, biz bu sıranı nəyə görə Bismillahir-Rahim, Er-Rahman olaraq dəyişə bilmərik. Niyə belə edə bilmərik? Çünki Allah yaraddıqlarını da ən gözəl şəkildə tanıyandır. Diqqətlə dinləyin. Düşünün ki, çox acısınız. Alhamdulillah bu şəhərdə orus tutmaq çox rahatdır. Məsələn bir xəhs götürək. Düşünün ki, çox acısınız və ya susamsınız. Ramazanı qəsst etmirəm. Hər hansı bir vaxta uzun iş saatlarından sonra çox az bir şəkildə evə gəldiyinizi düşünün. Və xanımınız sizdən soruşur. Cuma axşamı nə yemək istəyirsən? Yola gələn cüməyə nə bişirəm? Bu nə sualdı verirsən? Mənə elə indizə yeməyə bir şey ver. Əgər sizin hal-hazırda bir probleminiz varsa, gələcək haqqında heç düşünə də bilmirsiniz. Əgər kimsə elə indizə bir şeydən əziyyət çəkirsə, kimi siz hal-hazırda evi yanırsa, məsələn o insanın gələcək planları barəsində danışdığını eşidə bilməzsiniz. Bu çox mənasızdır. Hal-hazırda hər hansı bir problemi olan insanlar elə indiki zamanda elişib qalırlar. İndi isə yeməyinizi yediyinizi düşünün. Yeyib doyumusuz. Çox rahatsınız. Və artıq siz belə deyəcəksiniz. Gələn cüməyə nə bişirəcəksən? Əgər indiki zamandakı probleminiz həll olduysa, beyniniz artıq gələcək zaman haqqında düşünə biləcək. Əgər indizə bir problem varsa, sizin bütün düşüncələriniz yalnız və yalnız indiki zamanla bağlıdır. Bəs Allahın hansı adı indiki zamandan məsuldur? Er-Rəhman. O indiki zamanı tənzimləyirsə, hansı adı gələcəyi tənzimləyir? Er-Rəhim. Ona görə də ardıcıllıq belədir. Bismillahir-Rəhmanir-Rəhim. Sonuncu məsələyə gəldik. Biz etdiyimiz hər işə Bismillahir-Rahmanir-Rahim deyə başlayırıq. Allahın başqa çoxlu adları da var. El-Qahar, El-Wahhab, El-Aziz, El-Hakim çox adı var. O bu adlardan sadəcə ikisini seçir və məs bu adlarla işlərimizə başlamağımızı istəyir. Yeməy yeyəndə, işləyəndə, avtomobila minəndə, biz sözlə etdiyimiz hər işdə işte Bismillahir-Rahmanir-Rahim deyirik. Bu niyə belə əhəmiyyətlidir? Ona görə də biz beləcə bir şeyləri xatırlamış oluruq. Etdiyimiz hər şeyə Allah izn verir hər şeyə. Allah bizə icazə verir. Çünki o bizi sevir və qayğımıza qalır. Bəzən olur ki, Bismillahir-Rahmanir-Rahim deyərək sonuncu imtahana giririk. Və deyək ki, bu imtahandan kəsildik. Belə olur ya, yox. Onda siz artıq İnna Lillahi və inna ilayhi raciun deməyə başlayırsınız. Bu da fərqli bir zikirdir. Loje in helə bizmilləh dedik və kəsildik. Bu necə oldu? Axı ah, mən bismillah deyərək başlamışdım, amma yenə kəsildim. Bəs Bismillahir-Rahmanir-Rahim Allahın sevməsi və ehsan etməsi demək deyildi? Bəs hansı imtahanda işə yarama da axı? Bu nöqtədə biz Er-Rahmanir-Rahim dedikdə Allahın nəyi qəsd etdiyini anlamalıyıq. Allah öz məhəbbətini və ehsanını özünün şərtləri ilə göstərəcəkdir. Sənin şərtlərinə uyğun olaraq deyil. Və sən onun şərtlərinin nə olduğunu anlamamış ola bilərsən. Xəstəxanada xərçəxəstəliyindən ölmək üzrə olan gənc yaşda birisi var deyək ki. Bu baş verir ya yox? Bəli. Bəs Allah hələ də ona Qədir-Rəhman və Rəhimdirmi? Bəli. Mən və siz bəlkə də elə o insanların özü tam mənasıyla dərk edə bilmirik ki, Allahın onlara qarşı Rəhman və Rəhim olması hansı yolla baş verir. Bunu bilməyə bilərlər ki bir hekayə ilə bugünkü söhbəti yekunlaşdıracağam. Sadəcə anlamaq üçün ki, Allahın sevməsi, qayğısı və əhsanı necə işləyir. Yusuf peyğəmbər gənc bir oğlan idi. O ailəsindən uzaq düşdü. Qaçırıldı, quyuya atıldı. Daha sonra satıldı və uşaq yaşda qula çevrildi. Bu bir cinayətdir. Əgər bugünkü gündə televiziyada belə xəbərlər görsəniz, bu sizi dərindən sarsacaqdır, deyilmi? Hətta kanalı da çevirmək istəyəcəksiniz. Məs bu hadisələr Yusuf (ə.s.)-ın başına gəlmişdi. O bunlara layiq idimi? Xeyr. Sonra bir xidmətçi kimi doğru və dürüst bir şəkildə sarayda işləməyə başladı. Daha sonra ona böhtanlar atıldı və bu səbəbdən zindana saldılar. Siz o zindanda olmağa layiq idimi? Xeyr. Ancaq biz bilirik ki, Allah Rəhmandır və Rəhimdir. Allah onu sevgi və qayğısı ilə əhatə etməli olduğu halda o isə ümidlə atasından uzaq düşür, ailəsindən uzaq düşür, zindana atılır və bütün bu problemlər baş verir. Amma siz sonda Yusuf alayhisəlmun zindandan qurtulmasını da bilirsiniz, deyilmi? O zindandan çıxanda bir yuxunu yozur. Bu yuxunun mənası nə idi? Bütün ölkə quraqlıq problemi ilə üzləşəcək. Çoxunuz bu qıssə haqqında bilirsiniz. Ölkədə illərlə quraqlıq olacaqdı. Bütün əkin yerləri də məhv olacaq və quruyacaq. Pisələ kişinin olduğu zamanda 7 il müddətində ərzaq ehtiyatı toplamalıyıq. Çünki növbəti 7 il də soy olmayacaq. Bu onun yozduğu yuxu idi. Elə deyilmi? Əgər O heç vaxt zindanda olmasaydı, kral da heç vaxt onunla görüşməyəcəkdi. Əgər o qaçırılmasaydı, zindanda da olmayacaqdı. Əgər o heç vaxt zindanda olmasaydı, kral da heç vaxt onunla görüşməyəcəkdi. O kralla görüşməsəydi, onun yuxusunu da yoza bilməyəcəkdi. Vəsadə bu yuxu yoxması ilə minlərlə uşaq 7 il müddətində valideynləri ilə qala bildilər. Azlıqdan və ya susluqdan ölmədilər. Allahın hikməti səbəbiylə, Allahın onu sevməsi və ona ehsan etməsi ilə. Amma bəzən Allahın sevgisi və ehsanı sənin bir az əziyyətə dözməyindən sonra gəlir və başqa insanlar üçün bir sevgi və qayğı mənbəyinə çevrilir. Subhanallah. Və ordakı bütün uşaqlar ölümdən qurtulmuşdular. Təqdirə layiq olan kimdir? Yusuf (aleyhisselam). Yusuf (aleyhisselam)un bir müddətlik yaza vəziyyətlərə səbir etməsi, onun qazandıqları ilə müqayisə edildikdə, o etiraf edir ki, Allah (əzzə vəcəllə) necədir? Rəhmandır. Allah (əzzə vəcəllə) Rəhimdir. Bu adlar bizim bugünkü mövzumuzu təşkil edirdilər. Əsas həqiqətdən heç vaxt ayrılmayın. Bir həqiqət hər zaman sabit qalacaqdır ki, Allah bizi sevməyi, qorumağı və ehsan etməyi heç bir zaman dayandırmaz. Allah bizləri Bismillahir Rahmanir Rahim-i qəlbdən deyə bilən kimsələrdən etsin. Assalamu alaykum və rahmetullahı teala və bərəkəti.